وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه ومن اقتدى بسنته إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا من العلم والأمل. أما بعد، عزيز قرداشlarım هر birinizi salamlayıram. Assalamu alaykum ve rahmetullahi ve berekatuh. Buraya yığılmamızın səbəbi bilirsiniz ki, Fəhruz qardaşla Elşən qardaşın evladları nəqidir. Allah təala dua edir ki, Allah təala evlərini qəbul etsin. Allah subhanahu ve taala ilmi ve onun əhlini daima ucaldıb. Və ilmi və onun əhlinin mənziləsini, dərəcəsini əzəmətləşdirib və şənini ucaldıb. Necə ki Allah subhanahu ve taala buyurur ki: "Yarşa illahu allazina amanu minkum vallazina utul ilme derecat. Vallahu bima ta'maluna khabir." Allah sizlərin içərinizdən ilm sahiblərinin dərəcəsini qaldırar. Və Allah nə etdiklərinizdən xəbərdardır. Və həmçinin Allah subhanahu ve taala Qur'an-ı Kerimdə bəyan edir ki, alim ilə cahil insan bir səviyyədə ola bilməz. Necə ki Allah təala buyurur ki: "Qul hal yastavi'llezina ya'lemun ve'llezina la ya'lemun innema yetezekkeru ulul albab." Deyir ki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Yalnız ağıl sahibləri bunu başa düşər, bütünlər dərk edər. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem gelmeden önce Ərəblərin ve bütün dünyada insanların halı necə idi? Cəhalət içərisindeydi. Ne hedefleri var idi, ne bir gayeleri var idi. Ve cəhalət içərisində yaşayarak gedirdiler. Karşılarında heç bir hedef, heç bir gaye yok idi. Ve xurafat bürümüşdü. Ve her taraf xurafat idi. Her taraf, tüm yeryüzü. Ve insanlar cehalet üzerinde, şirk üzerinde yaşayırdılar. Kimisi taşa ibadet edirdi, kimisi ağaca ibadet edirdi, kimisi eskiye ibadet edirdi. Her bir şey ibadet edirdi. Herinin bir ilahı vardı. Allah'ın Resulü sallallahu aleyhi ve sellem gelmeyle Allah subhanahu aleyhi ve sellem bu insanlara lütf bahşetti, nimet bahşetti. Necə ki Allah subhanahu wa ta'ala buyurur ki Kur'an-ı Kerimdə: "Laqad manna Allah alal mu'minin iz ba'atha fihim rasulan min anfusihim yatlu alayhim ayatihi wa yuzakkihim wa yuallimuhum al-kitaba wal hikma wa in kanu min qablu la fi dalalin mubin." Artıq Allah möminlərə öz içlərindən bir rasul göndərərək onlara lütf etmişdir. Hansı ki o rasul onlara Allah'ın ayetlerini okuyar, onları temizleyer, onlara öğreder kitabı ve hikmeti, kitabı ve sünneni yani. Hansı ki onlar bundan önce zelalet içerisindeydiler. Peygamberimiz sallallahu aleyhi ve sellem gelmeyle kardeşler, insanlara en güzel ahlakı öğretti. Ve insanı öğretti, insanlara dinlerini öğretti. Onlara terbiyeni, edebi öğretti. Ve onları temizledi günahlardan, zelaletten, hesaretten, husrandan təmizlədi onları. Və beləcə insan ilm üzərində tərbiyə və əxlaq əldə edərsə, ilmlə tərbiyələnərsə, ilmlə əxlaqlanarsa, bu onun üçün həm dünyada, həm də axirətdə fayda verər. Peyğəmbər sallallahu əleyhi və səlləmin baxsaq təliminə necə müsəlmanları öyrədərdi. Peygamber sallallahu aleyhi ve sellem'in təlimi çok asan deyildi. Çok asan bir təlim idi. Ve həmçinin çok yumuşak idi. Peygamber sallallahu aleyhi ve sellem'in təlimi. Allah Resulü sallallahu aleyhi ve sellem'i sahabe Muaviye ibn Hakem vəsf edir. Peygamber sallallahu aleyhi ve sellem'in təlim mənhəcini vəsf edir. Deyir ki, hansı ki sahabe
namazlıyken askırır və deyir elhamdülillah və qıraqdakı sahabə deyir ya elhamdülillah yahdikumullah yusuf ələkum Peygamber səhəm namazdan sonra deyir ki sahabəni çağırır və deyir ki bu namaz deyir bir ibadətdir burada danışıq olmaz bu ancaq təsbihdən və təkbirdən və Quran qirayət eləməkdən ibarətdir deyir atam anam deyir ona fəda olsun deyir Onun kimi müəllim nə bundan öncə gördüm, nə də ondan sonra gördüm. İnsanı ən gözəl şəkildə öyrədərdi. Lakin bizdə necədir? Tərsinədir. Görsən, bəzən insan öyrətmək istəyəndə də necə öyrədir? Haramdır, filan şey belədir, filan şey elədir. Belə təlim olmur. Təlim olanda da gəlir riflə olsun, yumşaqlıqla olsun və asanlıqla olsun ki, öyrənən insan səndən çəkinməsin, qaçmasın. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin təliminə baxsaq, Peyğəmbər sallallahu aleyhi ve sellem təlim edəndə sevgi üzərində təlim edərdi. Öyrətdiyi tələbəsini sevərdi. Öyrətdiyini sevərdi, sevərək onu edərdi. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem bir gün buyurur ki, Muaz ibn Cəbələ, deyir, ya Muaz, ey Muaz, vallahi inni ilə uhibbuka, and olsun Allaha ki, mən səni sevirəm. Vallahi inni lahuibbuka, and olsun Allaha ki, mən səni sevirəm. Və usike ya Muaz, sənə tövsiyə edirəm ki, ey Muaz, lə tədəənnə fi dubri kulli salətin təqul, Allahümme əinni alə zikrikə və şükrikə və husn ibadətik. Heç vaxtı unutma, hər bir namazın arxasında bu duanı deməyi. Allahım, inni, Allahümme əinni alə zikrikə və şükrikə və husnu ibadətik. Allahım, səni gözəl zikr etməklə, sənə gözəl şükr etməklə və gözəl ibadət etməklə məni ruzləndir. Və həmçinin Peyğəmbər s.ə.v təliminə baxsaq, necə yumşaq şəkildə təlim edərdi. Heç vaxt acılamazdı öyrətdiyi insanı. Heç vaxtı vurmazdı. Heç vaxtı pis söz deməzdi ona. Onu utandırmazdı. Və cəmiyyət içində alçatmazdı. Və bir gün sahabə Süleym gəlib Peyğəmbər s.ə.v-ə şikayət edir. Muaz radiyallahu anh namazından. Ki namazı uzadır. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Muaz bin Cəbələ çağırır deyir ki, ya Muaz Lə təkub bəttənən, ey Muaz, çalış fitnəkarlardan olma. İmmə ən tüsəllimə, ya mənə namaz qıl, ya da gedib qövmündə namaz qılanda onu yumuşat, onu qısat, rahatlaşdır, yəni çətinləşdirmə insanlar üçün. Ona görə, əziz qardaşlarım, Peyğəmbər s.ə.v buyurur ki, səhih hədistə, mən sənə fil İsləmi sünnətən həsənə, fə yu'məl bihə bə'də. Kim İslamda bir yol qoyub gedərsə və ona əməl olunarsa, hətta ondan sonra kutibə ləhu mitlu əcri mən əmələ bihə. Həmən o yol qoyan insana, o ona əməl edənlərin əcri qədər əcri yazılır, ondan əskilmədən. Bu günləri Peyğəmbərimiz sallallahu aleyhi ve sellem məkanından əzəmətli heç bir məkan yoxdur. Onun dərəcəsindən yüksək heç bir dərəcə yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem Seyyid vələdi Ədəm. Adəm evladın ağasıdır. Və xalil Rabbul ələmin. Aləmlər Rəbbi Allahın xalilidir. Və ən birinci şəfaat eləyəndir. Cənnətin qapısına ən birinci asan insandır. Lakin baxaq onun təliminə. Görə necə öyrədərdi insanları? Necə öyrədərdi insanlara bilmədiklərini? Necə yumşaq, necə rıfqla, necə məhəbbətlə, necə sevərək öyrədərdi insanlara? Ənəs radiyallahu anh buyurur ki, Ləm yəkun şəxsun əhəbbə iləyyə min Rasulilləhi sallallahu aleyhi ve sellem. Mənə Peyğəmbər sallallahu aleyhi ve sellemdən başqa ikinci bir şəxsiyyət yoxdur, sevimli olsun. Yəni Allah Rasulundan daha sevimli ikinci bir şəxsiyyət yoxdur mənim üçün. Və kənu idə rəəvhü ləm yəqumu. Biz deyir onu görəndə ayaq qalxmazdıq. Və biz onun üzündən görərdik ki, bundan xoşlanmır.
Yəni onu görəndə, yəni ondan daha sevimlisi bizim üçün yox idi. Bununla bərabər biz onu görəndə ayağa qalxmazdıq. Niyə görə? Çünki onun üzündən görürdü ki, bunu xoşlamır. Belə öyrədirdi Peyğəmbər sahabələri. Və deyərdi ki, mən təbaədə əhədun lillahi, əhədullah, illə rəfəullah. Mən təbaədə lillə rəfəullah. Kim Allah üçün təvazukar olarsa, Allah onu ucaldar. Həmçinin Peyğəmbərimiz sağlasaq, təliminə baxsaq, görərik ki, sahabələrə sualla, yəni sahabələrə sual verərək, onların bir növ fikirlərini cəm edərdi özünə ki, qoy öyrənsinlər. Deyərdi ki, ətədruna məl müflis, bilirsinizmi müflis kimdir? Sahabələr dərhal, hər kəs fikir yönələdi Peyğəmbər s.ə.və tərəf. Deyərdi ki, bəs bizə görə müflis odur ki, dirhəmi və dinar olmasın. Peyğəmbər s.ə.və deyər ki, müflis odur ki, ümmətimdən. Qiyamət günü gələcək, namazla, orucla, zəkatla, çoxlu savablarla gələcək. Lakin birini söyüb, birinə böhtan atıb, birini vurub, birinin malını yiyib. Və onun həsrətlərindən götürəcəklər, qoyacaqlar o haqqına girdi insanların əməllərinə, həsrətlərinə. Və beləcə həsrətləri qalmayacaq. Onları günahlarından götürüb buna yükləyəcəklər, sonra cəhənnəmə atacaqlar. Əsl müflis budur. Böyük savablarla gəldi, sonra cəhənnəmə düşdü. Və bu günləri, qardaşlar, bu məsələni zikr etməkdə əsas hədəfim var, məqsədim var. Niyə görə bu mövzudan söhbət açdım? Bugün təlim də etmək lazımdır. Bugün artıq öyrənmək lazımdır. Dinimizi öyrənmək lazımdır. Elmə həris olmaq lazımdır. Əmələ həris olmaq lazımdır. Və hər bir müsəlman çalışmalı ki, Allahın dinindən bacardığı qədər öyrənsin. Qurandan, sünnədən öyrənsin və başqalarını öyrətsin. Evladına, ailəsində, uşaqlarında, işində, dostunda öyrətsin insanlara Allah təalanın dinini. Əgər Quran sünnəni öyrənməsək, o zaman biz zərar düşəndə olacaq. Bugün insanların Quran sünnəyə olan ehtiyacı onların yeməkdən də, sudan da ehtiyacından daha yüksəkdir. Ona görə də bugün hər birimiz Quran sünnəni öyrənmək lazımdır. Allah təalanın kitabı, Rasulullah sünnəsini öyrənmək və onu insanlara öyrətmək və onu həyatımıza tətbiq etmək. Allah tərəfindən deyirəm ki, Allah tərəfindən qardaşın əqqini qəbul etsin. Əqul qovlu hədə. Əstəqfurullah əli və ləkum və risəl müslimin minkulünə və əstəqfuruh inə və qafur rahim. Bizim qardaşımız buradadır, Vüqar qardaş. Mədinə İslam Üniversitesi məzunudur. İnşallah qardaş faydalandıracaq sizi birazdan.